Hüseyin Cavid Azərbaycan xalqını, onun mədəniyyətini, onun ədəbiyyatını, onun elmini yüksəklərə qaldıran böyük şəxsiyyətlərdən biridir. Hüseyin Cavidin yaratdığı əsərlər Azərbaycan xalqının milli sərvətidir. Heydər Əliyev Mərkəzinin təşkil etdiyi bu dəfəki seminar Azərbaycan tarixində Heydər Əliyev şəxsiyyəti mövzusuna əsr olundu. Seminarda çıxış edən Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov, ümumilli lider Heydər Əliyevin həyatı və siyasi fəaliyyətinin müasir tariximizdə müstəsna yer tutduğunu bildirib. Onun sözlərinə görə istənilən sahənin inkişaf tarixinə nəzər saldıqda, Heydər Əliyevin uğurlu siyasətinin onun misilsiz xidmətlərinin şahidi oluruq. Heydər Əliyev irsinin tədqiqi baxımından əhəmiyyət kəsb edən bu elmi praktiki seminarlar Azərbaycan ictimaiyyəti, yeniyetmələr, gənclər, elm və siyasi xadimlər, eləcə də Heydər Əliyevin həyatı və fəaliyyətini daha yaxından öyrənmək istəyən bir şəxs üçün önəmlidir. Bunları mərkəzin rəsmisi qeyd etdi. Heydər Əliyev haqqında söhbət etmək sözün həqiqi mənasında insandan, kimliyindən asılı olmayaraq böyük bir məsuliyyət tələb edir. Azərbaycan vətəndaşları bütövlükdə Heydər Əliyevin milli qürur mənbəyi kimi qavrayırlar, dərk edirlər və dəyərləndirirlər. Ulu öndər Heydər Əliyev mədəniyyətin, ədəbiyyatın, incəsənətin vurğunu idi. Hər bir əlamətdar tədbirdə şəxsən özü iştirak edirdi. Bunları Heydər Əliyev mərkəzində baş tutan toplantıda Milli Məclisin deputatı Elmira Axundova dedi. Dünyanın nadir abidələrindən biri olan və Heydər Əliyevin adına layiq olan bu möhtəşəm abidədə, bu binada Heydər Əliyev birisinin araşdırılması yolunda çox ciddi işlər görürsünüz. Nigar İsmailqızı, Vüqar Xanlarov, ATV Xəbər.